Ey gələcək nəsil, ey gənclik, sənin öhdəndə böyük bir vəzifə var. Səndən əvvəlki nəsil yoxdan bir bayraq, müqəddəs bir ideal rəmzi yaratdı. Onu min müşkülatla ucaldaraq dedi ki, bir kərə yüksələn bayraq, bir daha enməz. O sənin o zaman bu bayrağı gənc çiyinlərinə alıb, masumanə bir tərzdə küçə-küçə dolaşaraq, İrəli, İrəli Azərbaycan əskəri deyə, əskər kimi addım atmağını görmüşdü. Və bu sözü cəsarətlə söyləmişdi. Əlbəttə ki, sən onun bu ümidini qırmayacaq. Bugün parlament binası üzərində Azərbaycan türklərinin yanıqlı türkülərinə mövzu olmuş, ürəklərinə inmiş bu bayrağı. Təkrar o bina üzərində dikəcək, bu yolda ya qazi, ya şəhid olacaqsan.